Antisanitar vəziyyətdə hazırlanan qida məhsulları, sanitar qaydaların pozulması, karantinlə bağlı tələblərə əməl edilməməsi. Gəncədə polisin keçirdiyi reyd bu faktları üzə çıxarıb. Yoxlamaların nəticəsi inzibati qaydada cərimələnmə ilə yekunlaşıb. Gəncə şəhər baş polis idarəsi əməkdaşlarının Atatürk prospektində apardığı yoxlamalar zamanı maraqlı faktlar üzə çıxıb. Məlum olub ki, şəhər sakini Sərxan Hüseynovun işlətdiyi fast food qidaları təqdim edilən obyektdə çalışanlar karantin rejiminin tələblərini pozur. Bu azmış kimi ictimai yaşayış obyektinə məxsus binanın zirzəmisində yerləşən ambarda sanitar gigiyenik qaydalara əməl olunmadığı, müxtəlif qida məhsullarının saxlanılması və hazırlanması zamanı sanitar qaydaların tələblərinin kobud şəkildə pozulması faktı da aşkarlanıb. Qeydə alınan nöqsanlara görə Sərxan Hüseynovun barəsində inzibati qaydada protokol tərtib edilib. Polis əməkdaşları Atatürk prospektində fəaliyyət göstərən dönərxanada işçinin rəsmi icazəsi olmadığını müəyyən ediblər. Həmin şəxsin barəsində də qanuna müvafiq tədbir görülüb. Gəncə şəhər baş polis idarəsinin əməkdaşları bu istiqamətdə tədbirlərini davam etdirir. Sakinlər isə karantin rejiminin tələblərinə əməl etməyə çağırır. Əliyeva Türkay, siz Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə karantin qaydasını pozduğu üçün 100 manat məbləğində cərimə olunursunuz. Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən karantin qaydasını pozduğunuz üçün 100 manat cərimə olunursunuz. Hüseynov Sərxan, Seylyan oğluna Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin maddəsi ilə sanitar qaydasını pozduğu üçün inzibati qaydada protokol tərtib olunaraq cərimə olunur. Əlində əlcəyi yoxdur. Ne işləsiniz bura? Ne işləsiniz? İcazəniz yoxdur. Ne işləsiniz? Əlcəyiniz var. İşləmək icazəniz yoxdur. Ne başım çıxır? İcazə ola bilmirəm. Bu boyda televizorda... Bilmirəm də, başım çıxır. Deyinlər. Başım çıxır. Yoxu, obyektin işləməsi üçün siz sənəd təqdim eləməlisiniz. Hansı tələblərinizi, yəni fəaliyyət göstərdiyi üçün sənəd təqdim eləməlisiniz.